Salam aleyküm, yeni videomuza hoş geldiniz. Çoxdan da cəmaat qorxu oyunu istəyirdi oynamamı. İndi mən bir dənə qəşəng bir dənə qorxu oyunu tapmışam. TikTok-da oşum canlı yayında oynayırıq. Bu qorxu oyunu özəlliklər nədir? O qorxu oyununda o ruhlarla sadan evdəki söhbət sad eləyə bilirsən. Bir də çalışmasan ki, qışqırıb eləməsən. Məsələn mən mikrofonu taxmışam da, qışqırıb eləsən problem sad yaşayırsan, nə problemlər? Məsəl üçün ruh sənin səsi o eşidilir, gəlir yana, sadan, ruhla söhbət sad, sən gəlsən, oşum öldürməyə də qaqaş. Oşum başlayır oyunumuza, qorxmayacaq, narahatçılıq yoxdur, qorxu oyunlarına öyrəşmişox. Burada da deyir ki, yəni mikrofon səsini deyir, yoxla, bəndə də hələ ki, yaxşıdır, ingiliscə deyir, oyunun dilin sadını dəyişiyox, oyuna başdan başlayıb, hər şeyi həll eləyəcək. Dilini, oyunun dilini türk dili qoyduq. Dəf kimi, oyunun ayarlarını orta qoysam bəsdir, deməli, buraxmaq ehtiyac yoxdur. 1920-1080 elədim ayarları. Oşun bunları şey elədik. Səs tanımamızda səsdə burada nələr var? Məsələn, cinəsada birazdan deyə biləcək. Məsələn, mənə kömək eləyə bilərsən, orada kimsə var, nə bilim nə. Çalışmasan ki, sən deyir ki, deyir, hər dəfə, yəni onunla söhbət eləyəndə o saat cavab verməyə bilər. Amma deyir, bu deyir sizin deyir ona qarşı hərəkətlər olsa da, olsa da bağlıdır da. Sözdə deyəndə çalışın ingiliscə deyin, əgər deyəsiz olsa. Baxaroq, türkçəyə də yoxlayaroq, ingiliscəyə də. Yəni, ruhla sadan söhbət sad edəcək. Görək, nə təhər olur. Maraqlı oyunda biraz oynamışdım, açıqı. İndi başlayaq, görək, nəmin başına. Bax, oyunda sadəcə bir oyunda deməli, bir dənə qayıt var. Oyunda o, məsələn, sən geri qayıt maqsad söhbətdən sadı, belə şeylər mümkündür öyle. Yəni, sən baxsan ki, bittən qoxdun elədin, durum, qaçım, geyim, oyunu yarıda buraxımsa söhbətdən yoxdur. Oyun eski də bassan, oyunu dayandırmağa çalışsan da oyun davam edir. Yəni, bu ekran gələ bilər, amma oyun yenə arxada davam edir, başa düşdünüz. Bunu ona görə eləyir ki, cəmaat qorxub oyundan, məsələn, oyunu dayandığı biləməsində, yəni oyunun atmosferindən qaça bilməyəsən, məcbur oynayasən. Oşuma onunla söhbət sad edəcək, görsünüz, bu oyunu duraqlatdığınızda oyun durmayacaq, sadəcə ayarları dəyişdirə bilərsiniz, vəssalam. Oyunu bir nəfər qurdu, oyunun təxmini 2 saat müddəti var, oşum ölsə az da deyil, problem yoxdur, 3 dənə son var, 3 dənə sondan birini yaşayacaq. Başlayırıq. Deməli, bunu əvvəlcədən qeyd edim ki, PlayStation alışı, satışı, PlayStation 3D, barteri, belə şeylər satlar və yaxud da oyunların sərfər qiymətlərindən alışı, satışı, PlayStation Plus kartlarının alışı, satışından ötürü yuxarıda gördüyünüz PlayStation servis mağazası ilə əlaqə saxlaya bilərsiniz. Mən adımı versəniz də sizə indirim eləyə bilər. Dediyim kimi, yəni sizə bu oyunla oynaya bilərsiniz. Getdik, yəni başlayaq. Tamam. Başlayırıq, qaqaş. Başlayırıq, ruhlarla söhbətlər başlayacaq. Görək, nə olur. Detektiv Wyatt ox bizdə oxşum. Sənə deyib, böyük heyranın al. Evimdə deyim, mənə gecələr uyuqsuz bıraxan qarib bir durum var. Gedən adı Coltondur. Coltonda da Cambalo belə adı olar. Evdə nələr oca? It's about Mrs. Susan, like I mentioned in the evening. The lady helping my pregnant fiance Kaylee and me around the house. We brought her in because she seemed very lonely. She's practically family, living right next to our house. Aa. She disappeared, gone. Not answering calls. Abi nədə kimsə xoruldu? Disappeared for a week? Yeah, that's definitely cause for concern. Anything unusual about her behavior before she vanished? Ya, biçimdə çiçimsə xoruldu. She started acting strangely, calling us by different names, humming these bizarre tunes. It really freaked out Kaylee. She went to stay with her parents for a bit. I couldn't just leave Mrs. Susan alone. I thought maybe bayan Susan oxum nəsə problemli adamdır. Elə bir 5-5 mat ordan qorxaq. Oh, and don't worry about Bashka. Hopefully, she'll still be sleeping when I get back in a few hours. But I gotta warn you, she can be one noisy little girl sometimes. I understand, Colton. I love dogs. And I'll start... heyvanın doşun bizden bırakır kagaş. Cırışma oyunda, maraqlı oyunda kışkıramayacak. Don't worry. You'll find Mrs. Susan. Bayan Susan'ı bulacak. She's like a grandmother to you two, right? Absolutely, detective. She's been like family. We don't have much, especially after buying this house. But Mrs. Susan means everything to us, you know? Nətayuq qoruldu ilə, sən öl nədirsə. Please, give me a call as soon as you find out anything. We're really worried about her. Tamam, qaqaş mənə deyə o söhbəti öyrənən kimi mənə zəh vurun. Başladı, qoruldayan abi it imiş, yə. Dən qoy, hava ayarlığa biraz şey edeyim. Qoy, abi biraz sürətli dönməsin. 1980 eləmiş o, 90 FPS eləmiş o.
Aa, vəssalam. Ab cambala nətən xoruldiysən, bu imşeyi səhərdən xor. Bara bara belə bir maşın matı oldu. Oşum gedə bizə nədir? Dedə dedi ki, biz dedi bizim evimizə baxmandan ötürü. Bir dənə şey deyir, insan tutmuşuq Suzan adında da. Suzan da deyir, bir, o gələndən sonra evdə deyir, qəribə hadisələr başlayır. Suzan deyir, sonradan deyir, yoxa çıxdı evdən. Ha, indi biz geyirik, o Suzan asadın başına nələr gəlsat. Bula asadı araşdırmağa. Abi, bilmirəm, naşıq taxmışam, həyətdən gəl, səs şey deyəm, deyəm, bir dənə, baxam, o qapını bağlayayım. Xarxaxa səslər gəl. Gəldim. Estağfirullah, deyən görüm, gələn kimi ildirim çaxır. İndi başlayırıq, qaqaş. İndi evdə nələr baş verdi, o birinci araşdırma yox, yavaş-yavaş. Bu da xarxaxa xorulayır. Orobaro, babbalı ceyvandan çıxan səsə, babam da niyə baxırlar, amma başım çıxın. Bir dənə təpik vur, çıxıb geçsin da. Estağfirullah, deyən buraya. Ata xorulayır, deyən görüm, burada evdə indi fücudara axtarıq. Bu nədir, yımaqla asadda şeyli itdilər. Like my place. Deyim, evim kimi dedi. Mundar cüyündə qazan mazan gecə saat 6-dır. Neçədir başım çıxmır. Axşam üst saat yerlər satlardı. Bax burada nəyisə yandığı belə itdilər deyəsən deyir. Ha, işığımız sat da yanar, ha deyən. Burada nə təəccüb. Fığını basanda oşum işığımız yanır. Estağfirullah. Deyən buraya. Görək evimizdə nələr var. Yımaqlar satlar var, əməlli başlı alverli itlər. Şaqalat, maqalat. Işıqda nə təşiq beytlərsə, şey deyir, sonra da o. Ceyax, curax. Halda inkdə, malda inkdə, işini yoxdur. Nəyin söylə, səsizcə. Bu nə də, araba zibil qabı saldı, hər şey. Evə dol. Nəyinsə səsizcə. Çöldə fırtına mırtına var, nəsə, ceyax curax, narahatçılıq yoxdur, qaqaş. Qoxmağa ehtiyac yoxdur. Ben kayda basmışam, hə? Ha, basmışam. Qoxmağa ehtiyac yoxdur, davam edirik. Burada da axşam yımasa deyikdilər. Ceyax curax. Ha, telefon. Biraz xəstələnmişəm, amma sizin xoş gəldin, qaqaş. İpotek ya deyil, 95 bin dolar borcunuz var, əkşi. Rüdi vaxtı keçdi, deyil. Aa, bunu deyil, mütləq deyil, pulu ödəmək lazımdır vaxtında. Oşun, burada da kreditdən zəhv vurdular. Yaxşıyam, qaqaş, sağlıcam, sağlıcam. Müştəri departamenti ilə deyil, əlaqə çaxlayın. Bunların oşum. Bunların əməlli başdı. Kredit borcu sad var. Baxa görə evdə başqa nələr var. Çöldə əməlli başdı, fırtına var, fikir yoxdur. Ceyax curaq, qaqaş, nə olur? Bir də imkan olsa ekranı bəyənmək, ya dozdan çıxmasın. Ceyir oğay. Evdə. Birinci həbri otaqlardan, bu otaqla açıb. Prosto çox səs çıxartmaq olmaz, hələ tam başlamayıb orası. Çox səs çıxarsaq, bitdən cin saat, nə bilim, şeytan meytan oşum. Səsimizdən gəlib bizə yerimizi bilə bilir da. İşıqlarda maşallah. Ha, yandı odur, va. Demək, hamamda satda, heydin shoulders, maydin shoulders. Hamamla, tərtəmizdir, qəşən hamamla var. Ciyax curaq, yuxarıda, başqa nə var? Abran işıq sad yanmır iş yerdə. Ciyax, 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 cüzcə, müzcə, çöl qapısı, çöl qapısı açılmır. Burada nəsə var. Nəsə, getdi o. Şaba. Şıq oynayın, nara açılıq yox. Deməli, sağda yol gedir, sola da. Qoy, burada şıqın yandıraq. Qəşək. Buradan da sola. Uşaq otağı. Hələ ki, ipucları axtarıq. Buralarda sadda heç nə olan oxşamır. İnteresin evin aboyu var. Bu nədir? Qəribə simbollar.
Nə təsir, yaxşıyam, sağ ol, sən nə təsirsən, qardaş, xoş gəldin. Şeymişim. Eyni simbol, dayan, bu nədir ki belə? Ha, ulduz mulduz çəkildi. Gedən arvat sadı, qoxuqa çıxdı. İşıq sonunda anlara qalsıdı. İşıq iyiymiş. YouTube'a paylaşıyorum, bəli. İmkan olsa ekrana bəyənməxa dozdan çıxmaz. Deməli, burada da bir otaq var. Qorxmağa ehtiyac yoxdur, qaqaş. Otaqlarda... Baxıram, həblə oyuncaqlar mı? Oyuncaqlar var, bəyək tabi oyuncaqlardan var idi, fikir verdi o. O bir otaqda da. Notlar, satlar var. İnşallah her şey yolunda gəl. Sağ ol, qaqaş ediyəcə, canısı olsun. Rəsim, məsim, hər şey var. Not now. Kompüterə hələ ki baxanmırıq. Baxaq görək başqa nə otaqlar var. Evin birinci yolunu öyrənim, əsas odur. Tamam, bunlarda paltar yuyan yeri sadı. Bax, burada da oyuncaqlardan var. Fikir versə o oyuncaqlar. Çox da. Yerdə ora bax, ora bax. Another child victim. Bu nədə? No. Şəkil sat, uşaq şəkilləri sat, çəkin. Ora, ora, ora. Cama şəkil sat, çəkin. Gədən arvatla uşaq var idi, deyir. Paltar yerində heç nə yox. Zül qavı yox, bir şey yox. Ciyax ciyax bu otağa. Hala. Bu da yataq otağıdır. Görək bu hara çıxır. Yataq otağından başqa nə var burada? Belə bir otaq da var. Birinci onda ora dayaq. Ha, bu da buraca. Ha, söhbət tutdum. Uşaq evin otaqları adında qaldı. Oradan bayaq girmişdik. Gedir belə fırlanır, qayıdır buradan. Evin dizaynı interesindir. Bir dənə yataq otağında paltar yeri rəzat daha var. Ha, bu oyuncaqdan yenə fikir var. Fikir versə olsun. Sonra. İldirim çaxdı, qara açılıq yoxdur. Burada lifçik mifçik var. Əstafir. Dəncura. Nə işə yarı iç bu? Dəncura. Yəni oyunda da. Putta mutta var. Putta mutta var, qaqaş. Kompüter, PlayStation, PlayStation, araba, her şey var, televizor rahatsızdır. Dəf kimi, ailə deyib, bomba kimi yaşayan yerdə. Çəkildilər zibilə. Burada da uşaqlar satda. Otaqla bir dənə yadımızda saxlasaq, vəssalam. Bu nədir? Deyir ki, du, mən deyinə qədər vaxt gözləməyim. Araba ultrasonda uşaq şəkildir, ha. But why is it written here? How long do I have to wait? Araba, araba, bir dənə uşaq şəkildir burada. Uşaq... Yaxşı, əla işarəsi sat göstərək ki, anasının qarnında. Abi, nətər uşaq? Qaqaş PlayStation-da olmaq. Ola bilər, ha, nəsə. Görün, sən lifçiyi sadə evə tullayıb. Abi, nətər interesini uşaq şəkildir. Uşaq şəkildir yerdə merdən, ağa. Nəsə, abi, otaqlarda iş nə yoxdur, ipucunu oxşayan. Biz qayıdaq, qaqaş, geyək ələ ki, bütün otaqları alınsı araşdırdıq. Geyək. Nəyinsə? Sən ön nəyinsə səs şəhər. Oraba. Aşağıdan gəri. Nəsə hürürlüyü. Oradan gəri. Cək qaqaş cək tərbdən aşağıya düşə. Qaqa nəsə bilmirəm, iç sat da ola bilər, eynədir sən çıxar. Abi cambala da ola bilər, va? Estağfirullah, dayanmır ya, buna bir dənə təpik üstünə sada çıxanmır ama buna. Cambala dayan da. Dayanmır sənə.
Orada bir dənə otaq var idi. Otağa da baxaq. Bu otaqda da heç nə yoxdur. Burada da heç nə yox idi. Bəhərdə ola bilər. İp uclarını tapıb yavaş yavaş qalxmaya. Kola mola hər şey içdilər. Abi it dəm it dənəsi ola bilər hə? Yəni bu itdir da bu bədbax. Nə ola bilər itdə? Rəqəm məqəm haradasa nəsə yaraf tapmaq o. Hələ oyun başlamayıb daha yavaş yavaş başlayıb itdə öyləyirlək. Əqilləş şümşək siləşi tüşüt dişan bala səhərdən yanında fır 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 raram. Xeyri yoxdur. Nəsə uşaq simbollarında bir şey var. Hələ ki, cəyək onda. Cəyək bir dənə yuxarı qalx ha. Çünki yuxarıdan heyvərə kimi səs gəldi. Kimsə qışqırdı. Maska satda var. Araba işığı kimsə söndürdü. Işığı bilə-bilə söndürdülər. Ha bu uşaqdan şeyindən bak, nəsə fikirləşdim. Heç bunda bəlkə nəsə olar. Amma keyfəlliliyi yox. Bunlara da baxmış o. Yuxarıda satda. So hard to be young these days. Ayda, araba araba. Bundan sonra geri dönüş yok, daha ucu kayda oldu. Oyunu şu dayandırmak da olmur ama həbləliyəndə yani oyun devam edeyim. Dəncü, bak burada nəsə var araba, şəkil sat var, şəkil. Dəncü, telefon, kompüterə nəsə gəl. Sən öp çırışma başlayayım. Ne oldu şifresi adı yok dağı? Durma çanmuruq. Şifreyi unuttuq. Hey Kali, eğer bir sayın şifreni 100. kez unutursan oyuncak figürlerini evin dört bir yanında dağıttım. Ha, ben yaxşı oyuncaklar. Ve kutuları kullanıcı adım ve şifreniyle etiketledim. Önce, ya bu nedir? Chikensky, sonda Chovsky, sonda da Rabitsky, giriş için sondan bir önceki Sharsky ve son olarak da Katsky. Şifre ise phishingçi. Oşum, qaqaş, mən adları bir dənə yazıram. Gözlüyün özümdə bir dənə not dəftərə düşürəm. Tuturam özümdə. Deməli, yazıram. Birinci, Chikinski. Sonra, Chovski. Sonra, Rabitsky. İndi, Chikinski, Chovski, Rabitsky. Sonra, Sharsky. Bir də Katsky. Oldu. Sonra, şifrədə. Demə oyuncaqların üstündə ad daha yazılıdır, tapıcıq. Şifrədə Fişki, Tetski, Robotski, Kulski, Klonski. Estağfirullah, bunun interesin ad daha var. Nəsə, başladıq qaqaş. Ceyroq indi bir-bir olan yanında olan rəqəmlər yazıb, burada kod daha girməğa. Narahatçılıq yoxdur, həll edici yox. Oyuncaqlar və yaxud da gör. Apa, biri burada oyuncaq. Bunun adı nədir? Chovsky. Chovsky'nin yanında yazıldı. 9. Chovsky 9. Özümdə qeyd eləyirəm. Chovsky 9 gözdə. Chovsky 9. Sonra. Burada biri var. Katsky 3. Katsky 3. Katsky 3. Oldu. Toplayacaq ha. Əməlli var. Qorxmayın. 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 Səs salmaq olmaz. Özdə bu xiyar deyəsən taşıraq. Deyən görüm. Yo, hələ səs tanımayla çıxdı. Hələ səsimizi oxuyacaq. Bir daha imkan olsa ekrana be ya. Bir 20 minil ya. Cırıldım ha sen. Bu
da burada şeyliye şeyliye. Ya bildokta bildok mesaj et. Bildokta çağıram da yığım geleceğim aç senin ben. Oğroş köpeği şu an ete çıktı sana. Korktum ya. Enciyom oyuncağın biri de buradadır. Bak bir oyuncakla bura seferleyen yerde sana. Ne diyeyim ha? Robotski 4 üstünde 4. Estağfirullah. Robotski'nin üstünde 4 yazıdı de ya. Vay senin ben ne diyeyim ha? 4. Ceyak çorak bir otakla fırfırlamaya. Andır çorak şıkla. Korkmayın kakaş, narahat olmayın. Oraba, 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 oraba. Vay senin ha. Vay seni ben deyən ancaq necine koyacağım? Cambala ha, dərbə davam edicem ey. Cəhv mən saatlara bura. Anlara qalsın anay, hər otaqda bir dənə oyuncaq var deysən. Şarski, 6 Şarski'ni də qeyd edirik. Səs effekti ha, dəhşət ayın qorxuducudur, yani zor söhbətdir. Şarski 6 deyən, özümdə qeyd edirəm. Şarski 6, pis qoxdum ya. Ha, deyən görüm, knofqalı asad, qarışdırdım ucu. Başka oyuncağı da var otaqla bir fırına. Otaqların ışığını prosto yanlı saxlayacağım özüm. Gözde görüm otağın. Abotan şiyanı burada. Işıqlar bilinmir, yanır, sönür. Ha, qəşəng. Burada da çeçak. İmkan olsa ekranı beğenmek adından çıkmasın. 20.000 beğenir ya. Kulski, Kulski 1. Kulski 1, bunu da qeyd edeyim. Kulski 1. Çeçiş yok abi yerde. Narahatçılık yoktu. Işıklar yandır abi. Bir tane ruhdu muhtu geldi ilerdi. Ama lifçi isa da burada tuldu idi. Geldi ilerdi yani kohmaya. Lifçili evde ruh aktarışları. Bu ne de Chikenski? Toğa moğa ba. Cambala. 8. 8 de Chikenski. Yazıram bunu. Chikenski 8. Hala var ha. Otağın ışığı niye yandırırsan? Yo, şimdi biraz niye əməlli başlı ışık geldi? Bir var karanlıkta her yerine. Karanlıkta adam qoxur da. Deyince olarak zorla yol çekir o. Şimdi bu otaq. Bu otaqda oyuncak var ha. Ha, o da var. Rabitski. Rabitski 2. Rabitski 2. Bu da hazır. Deməli ciddi şeyi hazırlamışıq. Sağ ol qardaş, Nicat canın sağ olsun. Cibində olsun. Bura hazır. Yuxarıda bütün otaqları bitirdik, düşaq aşağıya. Birazdan uca səs də çıxardanmayacaq ha. Qardaş, səs birazdan çıxardanmayacaq. Ruhla zadan danışıq, hələ orası açılmaydı. Hələ təzə-təzə fırlarıq. Burada işte hamamda beysen var idi. Ciyya hamama. Fişke. Fişke 0. Fişkeyi 0 yazaq. Fişke 0. Qaldı T-diski ilə Klonski. T-diski ilə Klonski. 50 yox. Klonski 5. Klonski 5. Qaldı bir dənə T-disk. Onu da hazırlasaq şifrəni tapırıq. Başqa oyuncaqlar da var. Aa, dur, dur, stonun üstündə. Abi cambalaq horulduyan yer dara var. Estağfirullah, deyəm burayı. T-disk 7. Bütün şifrələr hazır. T-disk 7. Qaxırıq indi bir dənə. Baxa çıraq. Estağfirullah, nə daha xoruldu ilə. Təpəsini yazacağım iyi. Geyif tez şifrəni yox, həllilik yox. Yaxşı olar. Estağfirullah, yaxşı olar. Narahatçılıq yox. Narahatçılıq yoxdur, belə yerlərdə qoxmayın. Qapını bağlayaq. Geri verənməsin. Işığı da yandıraq. Dəf kimi qaqaş. Kodu yığacağım indi. Deməli giriş kodumuz. Bir dənə kodlara baxım.
892 63 şey nədir be? 07 415 07 415. Bella Zehvo. Babe, is Kaylee home? Have you fixed her cam yet? I was thinking we could have a little, you know, hour time while she's away. Oh, hey Bella. Yeah. Hey, ma Zehvo, babe, you actually man called on a moment. Seriously? You sound a bit off, babe. Is everything okay? I was really looking forward to seeing you. Yeah, man, just a bit tired. You know, it's been a hectic day. Tired, huh? You sure? Roba səsindəyi dəyişikdi, sağ nə oldu? Just need a bit of downtime. Mrs. Susan is missing. Mrs. Susan is missing? You're being a bit vague, babe. I was really hoping to spend some alone time with you. What's the real story? Look, it's just not a good night and I need to take it easy. Can we catch up some other time? Sure, but you're not fooling me. Why are you being so distant? We had plans and now you're backing out? Bill, it's not the right time. I promise, we'll make up for it. Bu kız nəsən? Catch up later. Kaylee won't be thrilled about this. Dang, internet açıldı. Cicle. Şəçi yazaq. Ayıb işləmir. Kamera. Öncəki və sonrakı düymələri ilə kameralar arasında keçiş yapın. Kamera. İtamınlıyı. Araba bize bak. Arabada bak. Düz dalındadır. Den, kaçtı sen. Gözde cürak, çıxak. Ehtiyatlı olmak lazımdır, kakaş. Korkmayın. Araba. Ece tızgırt da çambala, ne iş var abda? Bura kapının dalında. Bu arvada ölüldü. Oyunun məqsədi odur. Ceyro. Məlumat axtarma. Şombala. Ceyro uçuşda abda. Ne var kapının dalında? Bu nasıl söhbət deyir o. İt amınlıydı. İt bəyə amınlamırdı. Bura. Ne var ya? Bayağıdan xoruldaydım. Başımızı beynimizi aparmışdı. Bulduğunuz metin ipuçlarını aramak için bilgisayarda bir internet tarayıcısı kullanabilirsiniz. Ne yazıldı burada? Ravler, Kravler. Demeli internete gitmeye. Estağfurullah. İnternete gideceğim yazım. Arvakko. Arada olma. Buna cüllə girən şey de öyle. Deyince olarak Kravler nedir? İnternette yaz. Kravler. Ay sağ ol. Xəbərlər. Bayan Susan Kravler'i hatırlamaq. Trajik bir kayıp. Bir toplumun ruh halı üzerine düşünmeme yol açdı. 15 Temmuz 2020'de Pensilvaniyanın küçük Greenfield kasabasında sakinlerini şok ve yas içinde bırakan bir trajedici ile sarsıldı. Həmin o bayağıcı arvat da. Trajedi ilə sarsıldı. Bir saniye. Hoşum, trajedi ilə sarsıldı. Topluluğun sevilen bir üyesi olan 80 yaşındaki bayan Susan Kravlar arka bahçesindeki bir ağaca kendini asarak yaşamına son vermişti. Vefat haberi tüm kasabaya hızla yayıldı ve birçok kişi toplumlarının böylesine değerli bir üyesinin kaybını kabullenmekte zorlandı. Hoşum arvad özünü ağaca asıp öldürüldü. Bayan Kravler iyi kalpli ve başkalarına karşı cömertliğiyle tanınırdı. Yaxşı adam oldu şu. Yerel yaşlılar merkezinde gönüllü olarak çalışır ve burada ihtiyacı olanlar için battaniye ve at görerek sayısız saatler geçirirdi. Komşular onu her zaman bir gülümseme olan ve karşılaştığı her şeye sıcak çeşirip de hoşum selamlayan nazik bir ruhlu insan olar şey deyir, görürdü. Ama deyir, şöyle deyir siz fikir vermeyin. Öz hayatı deyir, depresiya ve anksiyete içinde çeşirirdi. Bu ara haksızları için tedavi görüyordu. Ancak görünen o ki terapi ve ilaçlarla bile kendi içinde huzuru bulamadı. Ölümünü takip eden günlerde kasaba Bayan Klavre'nin anısını onurlandırmak için bir aya gecirdi.
Oşun bu anı bilirdiler. Bayan Kravler'in intiharının yaraları onu en iyi tanımlayan kabilinde hala təzə. Bunlar deyil, niyə görə deyil? Özünü öldürdü bilinmir. O arvat deyil, özünü niyə öldürdü bilinmir. Kameraya bir dəyərə baxaq. Yox da. Yox da şey. Oşun bu arvat özünü öldürdü. Avto işte alqa, qaş. Bu arvat oşun özünü öldürdü. İmkan olsa bir dənə ekrana bəyənərsiniz. Səs şəhə. Divarın içindən səs şəhəri. Ora kimsə? Səs şəhəri aç, interesini. Qoxmayın ha, qoxmayın qaqaş. Həlli olacaq. Ora zaybalı yava. Bunu ara. Ora. Qoxma qaqaş, burasını ara. Şu andan itibaren mikrofon çıxardığınız her sesi algılayacak. Ayrıca paranormal bir varlıkla ilim... Ay, ben kömür daxil! Ənağa, sən canma lan! Ayda, hinduşu səsimizi eşidir bak, kakaş. Hinduşu ruhla danışacaq. İndi söhbət burada, əsas söhbət burada başlayın. Hindiyə ucə ehtiyatlı olmaq lazım. Deyirəm prosto. Danışamayacaq da. Uşu danışamayacaq. Hayır. Nətər danışaq da? Danışan kimi gəl. Danışan kimi eşit. Colton, it's me again. Listen, just stay quiet for a sec, okay? I need to tell you something. So, I did some digging online, and guess what? Mrs. Suzanne died some time ago, 3 years to be exact. Isn't this crazy? I mean, why didn't we hear about it right when it happened? Why did you see her this whole fucking time? Something is not right here. It's like someone wanted to sweep it under the rug or something.
This is all so bizarre. I need some time to process this, and you should probably see a shrink or something. Unless this is some damn ghost business. I'm done. Don't try to reach out to me. I'm dead serious. Danışan da eşittir ciğer yağma. Danışan bura. Are you friendly? Can you help me? Can you help me? Danışanda geldi bu tarafa. Hissi değil mikrofon. Danışan kimi bir açı, danışan bura, ağzımızı açan bura, sənə ruha bak. Kapı ört burası. Şəkil hissəsini götürüb bunu tamamlamağa yox. Danışamıram, ruh eşidir. Canbalınca danışan kimi əsəbləşir. Belə ruh olar. Məzələnsən, qaqaş. Estağfurullah. Dəli kimi eşidir ya.
Deneceğim bu. Ses tanımağı biraz azaldı bağırtırmak olmur abdan. Anlılarak olsun ha. Öyle bir heyi vere diye ne te eşittir sen. O huraş ne kışkıra bir roh ne bir şey. Kışkıran çimi cahitsizimize vurur öldü. Çey diyen çimi de. Deneceğim bu ne te ağabey nerede nerede bilem çeş. Zivile çeşmiş o. Neyse. Düzeldi. Biraz yavaş danış. Yavaş danışmaya çalışıyorum. Kırmızıya çatan çim o sağda çey. Zivileşidir. Şaşlık tamamı ya. Bu laf hıyarıymış ya. Elçi emri senin. Bu nedir sen yapı cemaatin yüzünü... Ha buradadır yeri. Şaşlı olsun bitirmeye yok. İmkan olsa ekran beğenerse olsun. Vay danışma olmur ya. Laf zayıymış hep senin. Artadır. Taklandı mısın ışığını çeçirmişsin? Bayağı kim dedi saç ışıkları çeçirmem en az. Bara bara bara. Aşağıda da fikir ver. Hindüs'te çıktı. Nasıl aşağıda? İtamınlı. Where are you? Where are you? Where are you? Cinle danışmak olarak çiçeğinimize bak. Where are you from? Prosta aşağı mertebet et diye ben eşitmir. Yağımda olsa eşiteceğim. Aşağı mertebet et diye sesimi eşitmir. Gelse danışan. Her seferinde ortakçı. Cünslükçü. Günlük çirlerden arındı. Paltarıya. Is anyone here? Ehtiyatlı olmak lazım. Ben indi o şaşırın hisselerini tamamlayayım. Bu şaşırı tamamlamaya yemiş olarak bu kimin şaşırdı? Danışabilmirim ya. Ne danışabilmirim ne kışkırabilmirim. Anlara kalsın risk kavama çıkır. Şeylemek de olmuyor. Söz derdim ağabey mi? Bu ruh ne zizvil şeyiymiş ya. Bu yeri anı. Kaldırım da bir taraftan şakka şak. Ha.
Kaldı bir üç tane size. Telasmıyor. O ithamlayan yerlerde aşağılarında gösterir ki ne var ne yok. Yani harac etmeyeyim harada var. Baba yine aşağıda da fikir ver. Çağırsam gelicek ey. İnek kimi de yanıp durdu. Bu aşağıda dayanmaya yakıştı. Baba it yanağım aldı. Bu arvat, arvadın ruhu da özünü öldürü bileyim. Where are you? Where are you? Where are you? Danışmır. Aslında danışır hep bitten. Danışır, ben neyse. Where are you? Where are you? Where are you? Tıpa tıpa. Where are you? Can you help me? What do you want? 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 Sen de daha çellesine ne diyeyim o? Sen bize uçrağın ya. Orada çok uzun süre kaldığım yerde emekli sanat işliyor ama bu sürekli bizi yok ediyor. Ya bu haram dedi emekle bizi yok. Haram mı abiler baba? İldirim de çakır. Eleme onu böğü. Emekle bizi yok ediyor haradı. Danışa da bilmirim. O balaca kartışık olma hatta. Denen hardasan nenecan. Ben bir tane dokuyayım. Orada çok uzun süre kaldığım yerde harda kağıtı emekle sanatı işliyor ama bu süreçte bizi yok ediyor. Harda kağıtı bu. Where are you? Where are you? Where are you? Desin Şəkil ləhcəsində danışıram deyə başa düşmür. Nerədəsin? Nerədəsin?
ve belirliyor. Silent, nasılsın? O koca neneden nece kişi sesi çığır. Bu uzun müddet arda kaldı yara. Dişe, uzun müddet kaldığım yerdedir. Bizi yavaş yavaş yok ediyor. Ne dişe o yok ediyor? Bence üst mertebededir. O koca The Max tuvalet olar. Tuttu. Hayır, tuvalet olmadı. Bence değil de kompüter otağıydı. Hayatsa da olmaz. Bence kompüter otağı da olabilir. Bir dənəcə kompüter otağını axtaraq. Ons şap təhvilər de yok dedik. Çok maraqlı. Daha hansı otaqda? Rautuba burada daha. Qoxdum. Estağfurullah. Bağla. Bunu da birleştiriyoruz, kaşın. Sen yoktu deyen de gelir hemişe. Cambala çıkır da ne bileyim, saç diş düşür. Bu da sesçe. Abi korksma, biz senin arhanda değilik, Hatchwax'da olmayacağık yüreği sıhma. Sağ ol kardeş. Kameraya bakaq. Heç nə də görünmür, andıra qalsın. Bütün otaqlar qafqar eləyib. Dayanmışam. O narad olmayın eş. Narad olun. İtamınlıyı narad olmayın. Həlliliyi çox qaqaş, ruhdan muhtan qoxmayın. Yürəkli olun. Kompüterimizdən götürüb geri olun. Masada ehtiyatlı olun, danışan kimi eşidir. Belki bize neneni versen senin üçün yaxşı olar. Allah feryat açasın, sesin çıktı senden, sesten korktum. Gerçekte hiç var olmadığım yerde, saysız mutfak mətbəxte. Cəb içimə girikdi sən, mən nə deyim ha? Ay, tutmaq olmur ey cambalan. Tutmaq olmur ha, kişi olur. Dəli kimi gəri, hər yerdən çıxır. Bəm ruh nə axmaq şeyimiş ha? Estağfirullah.
Susan. Where are you? Where are you? Mende de HYPRX The Cool Lake'ci Karha'dan mikrofonu söndür. Hardadsa mətbəxtədir. O kuşu çağır diviş elesin neneye. Aziz vilə çəkmiş o qad. Çöpə uşağına səs iləyənmir o qey. O hara qoyruq, qalıstı qoxşi. Yaxsı, qalıstı çidən üzüymiş. Çidən üzünü qalıstıq dedim sən. Dəncüm, bu hazır qaqaş. Burası da hazır. Bir dənə bura qalxdı, ha? Əla. Həlliliyicək. Sağ olun, təşəkkürlər. 5600 bəyən olmuşuq. 10.000 bəyən olsaq, əla olar. İmkan olsa ekranı bəyənərsiniz. Hələ ki, nara. Bəcə sən iş... Sən şəkil düzəlmirsən, uçurdursan. Şəşirək, həlliliyicək qaqar. Vaxtı var. Aha, bə it yenə gəldi. Zəhrimar cana, azlar.
sınırsız güzelliğinizi beslediğiniz cildinizi güzel... Aa, bu şeydi. Diyar. Burje hamamdı. Kaşe oyunda. Danışa da bilsen. Epros ben deysen şaçılaşyasında danışıram. Başa düşmüyor. Normalde danışa da bilsen o. Bazı sözler var ki diyebilsen. Bu sözleri. Epros İngilizce etmez. Sefer. Where are you? Demir. Ama böyle basın. Böyle basın da diyeceğim. Başka içi değil. Yani bu özelliğine... Where are you? Are you friendly? Are you... Danışırıq, ruh danışmıyor. Nasıl sözümüz getmir? Are you friendly? Sani, dostun ama yani dostum cambala səhərdən dalımca fırfırfır rahatsan. Ruhla danışmaq olarak. Bir daha çok, hala çok oynayacağım, bilmem. Yani bu hala çok bitir ha. Çin şaş diyeyim, şey değil o. Ele değir, he tutup çırpır. Yaman şaşıl birleştirmiş ama. Şaşıl yarısı. Yok da öyle böyle. Bence o. Yaxşı da şey. Bir tane aşağısı qaldı. Aşağını da həll edirik. Xəssalam. Bir tane kameralara baxaq. İşimiz düzəlcək. Yəni bu otaq yaxşıdır. Bu otaqda çox dəyib eləmir. Kişi yox. Otaqdan gölə çıxan kimi cammala. Səs eləyən kimi şey eləyir. Qaraba. Əsəb. Bu otağa girən mir deyəsən. Elə mən də onu deydim. Cammala dalımdadır. Cət deyir. Cambala ile birleştireyim etse. Kitaba. Sen boy o yere. Eşitti. Aç kapını Aras Kargo. Cetti, her şeyin bittiği yer hara olabilir. Yataq otağı azad olar, hə, aşkım maşkım deyil. Kitaba. Saç dura. Dey dey kokli vurur bun seslerdi. Ay bu ne de? Ay bu ne de ki?
deyesen satanisti itini ayırıp. Aa, burada da ne sabah. Bilmirəm. İti... Yazı var iyi burada. Biçir verin. Bu Kezenför dayı değil. Holtom. Bir tane internet aktaracak. Holtom nedir? Holtom. Şey adı yazılıb, üstünde adı yazılıb. Ruhma, nesil onu göstereyim ki Holtom'u şeyle. Holtom. Kahraman bir erifin cesareti. Pensilvanya'daki cesur kurtarmanın üzerinden 40 yıl geçti. Bay, Pensilvanya'nın küçük Greenfield kasabasında pitoresk manzaralar ve inişli çıkışlı tepeler arasında toplum için bir umut ve ilham kaynağı haline gelen olağanüstü bir cesaret ölçüsü vardır. Bu ölçü cesareti ve özverisiyle Greenfield sakinlerinin kalbinde kahramanlık ruhunu taşıyan Şerif Robert Holton'un etrafında dönmektedir. Deməli, Şerif nəsəl qəhrəmanlıq idi. 1982-ci ildə soyuq bir sonbahar gecəsiydi və yerər bir ailə yangın alarmın baskın səsiylə anidən uyandı. Rahatsızlığın kaynağı komşularının eviydi və şimdi önünə çıxan hər şeyi yutmaqla təhdid edən bir cəhənnəm tərəfindən tüketiliyordu. İçəridə mahsur kalan ailə kaçmaq için çox az umutları olan korkunç bir durumla karşı-karşıyaydı. Yani şey, şimdi yangın oldu, Şerif de geyikdi, şeylemağa bunları xilas eləməyə. O şimdi imdad çayıqla şeylərin insanını eşitif geyikdi ora. Ayda ora geyəndə de o şimdi alovlar yanı bilirdi. Şeyler saat cahitli yangın söndürenler neyse. Korku oyundu belki kaç. Burası ruh sesimizi eşitir diye çok danışamıyorum. Diyece onları güvenli bir verici hava seçerek aileyi güvenli bir yere inişlerini yönettikten kendilerine güvenmeye çağırdı. Onları çevirme patlar hayat sahiline teker... Aha ailen hılas edildi. O şun bu cambala nəsə qəhrəmanlıq idi bu şerif. Və sonra Reskice, cambala reskice, reske. Başa ben ne diyeyim o? Kakaş kaptan ne sesi? Şeyce, kaptan da değilsen. Sizin sesi de ha. Cevap diyeceğim oraya. Well, I'll be done. Let's go.
Ne olur diye burada. Röveşmen dedektifem burada. Soruşturma liderim. Folks around here can't get a moment's peace. My apologies, Sheriff. I'm here on behalf of the new residents who are requesting an investigation into the disappearance of Mrs. Susan, the former occupant of this house. Mrs. Susan? Bless her soul. She passed away 3 years ago. Why would anyone be poking around her old place now? Well, Sheriff, sometimes these cases have a way of lingering. The new residents are concerned. Paçasının arasında cırdıya sevindim. Well, I reckon that's understandable. But what's with all the noise? Cırsız diye evden deyip kışkırık seslerine de ben. Just trying to leave no stone unturned, you know? I suppose I understand. But if you don't mind me asking, why now? Why all this fuss over Mrs. Susan after all these years? It's my duty to follow up on any leads. Oşum kardeş mi? I'll leave you to it, detective. But try to keep it down, will you? Don't need the whole town up in arms over some ghost story. Eve kızartmışsın. Işıklar cetti. Bismillahirrahmanirrahim. Var vatzay diye. Johnny Sins hoş geldin. Geçen oyunda ha. Ya bir tane orada yorumlarda onu sabit deyince. Danışanda. Danışanda ruh eşidir. Yazakçı korku oyununda danışanda ruh eşidir. Kulağı toplamaya. Söz niye burada elektrik şey işlemir deysem burada.
ruh olan eve ni dedektif girsin, Bex tek başına bu ne gezir? Dua ile korksma. Sen burada dağılma ayo. Özüm yavaş danışırım. Ruh çambala şiddet bir şey olan gibi. Bas sıra ve etli. Kırmızı. Mia. Beş tane sıkalt. Where are you? Where are you? Are you friendly? Are you friendly? What is this bro? What? My name is Usal. My name is Usal. I am from Shachi. Yabancı yok. Numara what is this?
90 yaşlar vardı lifçiyle mi evdeç? Ölüfçiyi de lifçiyi duru. Kudur şey ola ola ni dikkuti ve lifçi içi hıyı. Johnny deyir o menim arvadım ya kalifadı. What happened? What happened? What happened? Bu sesim eşittir. Do something. Do something. Abi oyunun adını çata yazdı. Oyunda bug var ya. Gözde bir saniye. Nesi qat? Bay. Yani ardı olabilir. Səhərdən bu axtar. Mama can kaş. Kaş kaş kaş. Tez kompütere bak ha.
Valla generator, menerator var abda. Yığa. Sağ ol kardeş, onka. Teşekkürler canım, sağ olsun beyler. Uje. Cindeysen daha biraz aralaştı abi bizden ha. Prosti yani neyse bir tane çocuğun geri yükleme. Onu da hallederiz ha. Vesselam. This fucking time, I won't let anyone escape. Ay, ben ahtarı ya kimse. Çağ vurma kakaş. Ay. Mama çağ vurma. Oradaydı. Well, look who's here. Döndüğün çözdü de. Alçak çöpe şu an. Kim olsa ne sen? Kıyar mısın? Buralarda değilsen izleyirdim. Dencu. Oman olmalıydı, sattı. Cambalı aş düzene döndü. Başından koy. How does it feel knowing you've got only a few minutes left to live? Ben yahu ala. Ala. Oh, çak çöpeyi şu an. Uğraşa bak ya. Şaşırttı seni. Yok kardeş, korku oynaydı. Çinlerle yüncül bağırı söhbetliydik. Bara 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 bara. Ay ay ya, Çin efendi leşi. Ay böyle kimse ora bastı değil mi la? YouTube'a çeçirem ben. YouTube'da paylaşacağım biraz. Dedektif White, Bayan Susan ve kocasının trajik ölümlerinin ardında karanlık cerceye çarpışı bir
ifşaatla ortaya çıxardı. Yəni, mən uykusuz anım və kişisini ölümü öncə eləmişəm, ortaya çıxartmışam. Suçlu toplumda otorite və saygı sahibi bir adam olansa, bu Robert Holton var, bayaq o qapını açan idi da vurduğum. Bayaq o qapını zadaşmışdı, soçurdu, heç burada nə oldu? O canbala, şerif, deməli cinayətkar o imiş, illər əvvəl cəmatı arvadı ilə bir yerdə öldürdü. Deməli, bayan Suzan'ı bu istəyirdi, Suzan da bunu istəmiyirdi. Bu da Suzan'ı intikam almağa fikirləşdi. Köpək uşağına bağlı, yə. Şerif Şolton oşun yerli xəbərlərə satış eləyib, manipulyasiya eləyib, özünü qəhrəman kimi sad göstərdi. Nəbinə qaladı. Bayan Suzan axşam yemək yiyəndə Suzan'ın evini yandıran da bu oda. Bay, bay, bay. Amma deyib, bu da deyib, yetərli olmayıdı deyib, əsəbi soğumayıb. Sonra özünə qəhrəmanlıq hekayəsi satıb uydurubdu. Ya ki, bunu xilas ilə iqtisad da. Uydurma raportlar satlar şey deyibdi, bayan Suzan deyib, özünə kişinin oğlu öldürüb eləməyidi deyib, bayan Suzan. Yəni, bu canbalı öldürdü o. Hələ ondan qıraq ha, araşdırıb gördülər ki, arvad hamilədir. Köpək şu ana bak, arvad şey deyibdi. Hədiyə görə sağ olun, canı olsa olsun. Cünay official, təşəkkürlər, canı olsa olsun, civarda olsun. Yenə də böylə sülkanlaş, vay, gerçəyin və adalətin bir fənər olaraq ortaya çıxdı. Yəni ki, mən də qaqaş maskasını düşürtmüşəm cəmatının, ortaya çıxdıq. Bu oyunun bir də yaxşı o idi ki, ruhla söhbət eləmək olur. Danışırsan, o da sadə cavab verir, o işi zordur. O işin tragediyası da oldu, yəni ki, karanlığın üzrünü sadın göstər. Gələn səfər bir dənə oyun oynayacağım. Bir söz nəyi, heç hayali qorxu oyun oynayacağım, amma oyunda bütün seçimləri özüm eləyəcək da, yəni kino kimi olacaq, elə bir kino oynayırsan, qorxu oyunudur. Amma bütün seçimləri özünü seçirsən, bir 10 dənəsə karakter var, həmin karakterlərin satda, yəni sən seçimlərə bağlı olaraq həyatları dəyişir, ölürlər, yaşayırlar, yəni oyunun senarisi, filmin elə bildiyək, senarisini özün dəyişirsən. Hadisə orada seçimlər gəlir, seçimə görə şeylər dəyişir, yəni çox böyük, 20 dənə, 15 dənə sonluğu var oyunun.